Sabahınız hayırlı olsun. Hoş gördük sizi. Aziz tamaşaçlar, size salamlıyorum. Burada eleşen tamaşaçlar da salamlıyorum. Can. Ayan Instrumental Ensemble'ını salamlıyorum. Gel burada, gel bura. O mikrofonu da götür. Mene kömeyler. Yok mikrofon, mikrofon. Sabahınız hayır olsun. Necesiz? Şükür Allah'a ya. Değil birinci en büyüğe söz vermeye lazım daha. Onda bizim orada nenemiz danışsın. Elə sen oradasan talih. Ha? En cavanı da. Ay ay ay. Görmedik. Bir tane deysin deysin. Kim danışsın? Kim? En cavan. En cavan. Neçə yaş verersiniz? 18 maksimum. 18. Deyir ki, bu anaların içinde, bu nenelerin içinde en cavanı sizsiz. En çok 18 yaş. Düzdü, düzdü. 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 Alkışlayak onda. Her vaxtınız xeyir. Her vaxtınız xeyir. Salamlayıram sizi. Biz de sizi salamlayırıq. Çok sağ olun. Bugün bida günüdür, çörek günüdür. Çörek müsəlmanın, Azərbaycanların ant yeridir. Allah her zaman çörəyimizi bol eləsin, ruzumuzu bol Amin. Eləsin, canımızı sağlam Amin. Eləsin. Amin. Amin. Allah Azərbaycan əskərini qorusun. Amin. Allah Azərbaycan dövlətini, torpağını, millətini qorusun. Amin. Və bu dövlət, bu millət hər zaman qalib olacaq. Bu torpaq hər zaman bütöv olacaq. Nə qədər ki Ali Baş Komandamız başımızın üzərindədir. Və bu xalq hər zaman öz dövlət başçısının, Ali Baş Komandanın yanında bir yumruq olaraq hər zaman cəm olacaqlar. Orada ləvənci də görürəm. Burada mandalin də görürəm. Mandalin də görürəm. Limon. Qoxusuna bax, maşallah. Siz bir-bir danışdıraq sizi, qadan alaram. Sonra inciyərlər bizim nənələrimiz bizdə. Sonra neyini yərik biz? Buyur. Salam, sabahınız xeyir olsun. Əziz tamaşaçılar. Hər birinizi salamlayıram, öpü bağrıma basıram. Maşallah. Salam tamaşaçılar, mən də sizi öpürəm, bağrına basıram. Can. Sabahınız xeyir, salamlayıram hər birinizi. Zaur. Can. Deyirsən ki, burada ləvəngi görürəm, limon, mandalin. O ləvəngi deyən dilinə quzu kəsindir. Elə şey olar ki, Lənkərandan durub bura gələsən, əliboş gələsən. Ləvəngsiz gələsən. Onlara da izah elə də bir sənət adamı. Elə şey ola bilməz. Bunu bir sənət adamlarına da izah elə ki, hər dəfə gəlirlər əliboş belə. Zaur, nə var içməyə, nə var yeməyə? Oradan elə bir yüngül söz attım nəysə. Hə, eşitdiniz, hə. Gəl bura. Allah haqqı gəl bura. Can, alqışlayaq. Oy başına dur. Əli İkrəm bəy. Aşkım. Mən sizi çox istəyirəm. Çox sağ olun. Bu səmimi ortamda siz lazımsınız. Allah razı olsun. Sabahınız xeyir olsun. Bir salamlayın tamaşaçıları. Mən də bizim bu Lənkəranımızın gözü olan, canımımızın gözü olan, bu dəyərli xanımlar ürəkdən alqışlayıram. O qədər toylarda olmuşam bunlarla, o qədər toylarda olmuşam. At toylarım bəzəyidirlər onlar. İnan ki, mənə bir söz deyim, sağ ol, çox sağ ol. Bax, bu dəvətə görə sizə təşəkkür bildirirəm. Siz həssas insansınız, belə gözəl insanları, Azərbaycanımızın folklorunu dəvət eləmişsiniz, canımımızın folklorunu dəvət eləmişsiniz. Bu insanlar səhnədə hər bir zaman lazımdır. Bəli. Bizim ürəyimizdir, mənim dəyərli bacıramdır. Bu da mənim... Alkışlar, Cavad müəllim, siz də gəlin Cavad Rəcəbov. Oh, Cavad da gəldi. Gördün. Tanıdınız Cavad Rəcəbovu? Yox. Yox. Niyə tanıdınız? Yox. Ona bak. Elə bunu quran cavab. Elə onu deyirəm. Hələ kirəm. Ay can. Sən məndən qabaq niyə bu nələr? Ay siz sağ olun. Bunlar da Lənkərandır, mən də Lənkərandır. Bəli. Bəli. Demək. Bir şey deyim ki, sağır. Bu nənələrin xeyir duasını Ulu Öndər Heydər Əliyev verir. Ah, Allah qanım. Bəli. İndi növbəti siz də salamlayın. Dəvətinizə görə çox minnətdarıq sizə. Hamınıza can sağlığı, xoşbəxtlik arzulayıram. Var olasın, çox sağ olun. Bəlkə də. Və bu dəf, bu qavaldır dəftin. Bizim dədə-baba diliyindən dəft deyilir. Dəft deyilir.
Sabahınız xeyir, buyurun. Sabahınız xeyir olsun. Necəsiz? Burada ləvəngini pişirə bilməyən kimdir? Mən. Hamısı pişirir. Aycan, nəsə deyirdiniz elə bil. Sözünüzü kəsdim. Mən ümumiyyətlə qabarıyım belə xasiyyət. Eybi yoxdur. Aycan. Efir qarşısında oturub bizi izləyən tamaşaçıları salamlayıram. Bizə dəyər verən insanları salamlayıram. Sizi xüsusən salamlayıram ki, bizi heç vaxt yaddan çıxartmışsınız. Sizi yaddan çıxartmaq olmaz. Çox sağ olun davətinizə görə. Hər kəsə uzun ömür, can sağlığı, can sağlığı, can sağlığı. Amin. Bax, indi qulaq asın. İndi gəlin bura, Əlikram bəy. Bax, mən bunu niyə sizi ilk çağırdım? Niyə? Burada ləvəngi ola. Səhər yeməni yemişsiniz. Yo, yiyə bilməmişəm. Bunu elə buna görə yemədim da. Allah. Zav, can. Bilə suvarda hinduşkadır. Bularsınız. Gözəl yemək, yəni həştərxan toyuğu. Bəli, bizdədir. Cənabda da ki, ləvəngi. Ləvəngi. Demək, bax, bunu burada kim yiyə bilər? Bunu burada deyəndə... Də, bunu da... Qaşığı var, nə fikir. Yəni, bana, bu dəqiqə, bu dəqiqə. Oh, özü təzə də. Yesən, yesən başda. Qulaq asıya, bununla... Nə qarsa? Yiyəm də, ay. Damını tutun. Bunu da tutun. Mən bir gəlim. Hala parça! Yeməyənin payını yiyərlər. Apar, apar. Alabım, bax, ha. Bu dəqiqə oğulun sənə verməz bunu. Bir dənə qalıb. Bir dənə qalıb özün yedir. O birinə bağırdı. Özün yedir. Bir dənə qalıb. Gördünüz mü? Dur bura. Demə. Ay Cavad müəllim. Ay Can. Əlikram bəy. Ay Can. Əlikram bəy, opa görsən, sonra da deyirsən ki, hara gedirəm, məni elə biabr eləyən oğlumdur. Niyə eləməsin? Onu orada tək qoyub gəlmişsən bura. Ay qardaş, onu kim tək qoydu ki? Niyə tək gəldin? Mən ləvəngiyə görə gəldim, gələrdim. Qarın oğuldan irəlidir. Qarın qardaşdan irəlidir. Qardaşdan idi, indi oğuldan irəli oldu. Bravo. Sabah səni var orada. Allah ki, yiyir orada, ona bax. Bax, yürəm, yiyirdim. Basıb xəlbətə. Özdə ayan instrumental ansamın bir üzünə mənə də verməyib. Bax, tək ki. Bax, budur sizin doğmalığına. Bəli, demək, aynı nələr, sizi burada ayaq üstə yormayaq. Burada da, özdə o masaları ora niyə yığmısınız? Orada oturacaqlar, elə eləməyəyin də. Neyini, onu yaxşı yer düzəldəyəm, yuxarıda. Burada, burada düzəldəyəm. Demək, valla, burada düzəldəyəm. Demək, aynı nə, birinci bizim nənəmizi dəvət eləyirəm bura. Gəlin, onları da elə masaya yığın. Gəl, başına dönüm, az sən mən. Yox, yox, gəl, gəl, qadan alaram, gəl. Nə yaxşı mən, otur burada, otur burada. Deyir ki, burada otursalar, bizim burada cəmatın söhbətini eşidə bilməyəcəklər. Ona görə orada oturacaqlar. Əyləşin, əyləşin hələlik. Ən azından hələlik əyləşsinlər. Belə ki, olmaz, axı, o dəqiqə deyəmirik ki, edin orada oturun. Onlar baş tacıdırlar. Ağ bilçəyinə, ağ saqqalına hörmət qoymayan heç kəs qabağa gedənməz. Yaxşı. Uğur qazana bilməz də, xeyir dua olmaz. 100%. Ay, Talin, neyinə bilməz? Sən Allah yedi, nətər yedi. Getmədi nət, qutlar yoxdur valla burada. Talin, yenmədə. Qapardım, orada yedilər uşaqlar. Heç. Şeydir, ilk ifanı işləyək Cavad müəllim. Cavad müəllimlə. Buyurun, Cavad müəllim. Cavad. Buyurun. Ey boyu sərvi qaşqara, göz qara, rəhm ilə yara, dil bəra, dil bəra. Yarımla bölüşmüşəm mən Düşəni bu eşqə çox deyişmişəm mən Bir gözəliyin eşqinə düşmüşəm mən Özü baş ağrısı dil bəla, dil bəla Özü baş ağrısı dil bəla, dil bəla Ey boyu sərbi qaşqara, göz qara Rəhm elə yarə dil bəra, dil bəra Ey boyu sərbi qaşqara, göz qara Rəhm elə yarə dil bəra, dil bəra
Yine bülbül naləsi gəldi bağdan. Səs yanıqlıdır götürməyir qulaqdan. Bülbül ahı fəğan edir budaqdan. Naz edir ona gülbəla, gülbəla. Naz edir ona gülbəla, gülbəla. Ey boyu sərbi qaşqara, gözqara. Rəhm elə yarə dilbəra, dilbəra. Ey boyu sərbi qaşqara, gözqara. Rəhm elə yarə dilbəra, dilbəra. Səfalı günlərim sən mənim, gəl ki cəfalı günlərim sən mənim. Sənəm bəlalı günlərim sən mənim. Sənlə hər keçən ay bəla, il bəla. Sənlə hər keçən ay bəla, il bəla. Ey boyu sərbi qaşqara, gözqara. Rəhm elə yarə dilbəra, dilbəra. Ey boyu sərbi qaşqara, gözqara. Rəhm elə yarə dilbəra, dilbəra. Açmayıb ki baş bu baladan. O əriyib yavaş yavaş bu baladan. Ağıl deyir uzaqlaş bu baladan. Ürəyi deyir ki gəl bəla, gəl bəla. Ürəyi deyir ki gəl bəla, gəl bəla. Ey boyu sərbi qaşqara, gözqara. Rəhm elə yarə dilbəra, dilbəra. Ey boyu sərbi qaşqara, gözqara. Rəhm elə yarə dilbəra, dilbəra. Ey boyu sərbi qaşqara, gözqara. Rəhm elə yarə dilbəra, dilbəra. Sağ ol. Bu Aycan. Bu dil bəla mahnısı. Dil bəla. Dil bəla. Dil bəladır da yani. Başa bəladır da. Özü gözəl ama dil bəladır. Aysa. Deməli bunun sözləri Ağa Maştağalındır. Ağa Maştağalındır. Mən. Musiqidəki direktoru Cavid Cadıoğlu. Ən yeni mahnımdır. Klipi də çəkilib hazırdır. Aa, xeyirli uğurlu olsun. Bəs nə təqdim eləmədik klipinə? Nəsə? Bizdə orada var idi mi klipi? Yo, yox idi. Bizə təqdim eləmişdiniz. Eləməmişdim. Onda bizim günahımız deyil. Yo, mənim günahım. Sizin günahınızdır. Sağ olasın, var olun. Xeyirli uğurlu olsun. Buyurun, əyləşin demək. Ay Əlikram bəy. Ay Əlikram bəy. Aycan. Mikrofon. Sən bir aydan içdən toya geçsən. Vallahi olur da. Nə qədər? İndi az. 15 dənə. Az belə də. Ayxır, nə vaxt sən gələm, Cavad bəy? Vallahi toylarım siz olur, ha. Siz toylarınız, maş. Bu, yaxşı bir şeydir. Bəzilərin toyu var. Bir də toydayım. Çıxıb efirdə deyir ki, toylar yoxdur. Nəyəsə görə də göz dəyməsin deyə. Toy yoxdur deyən adamı çox da toyu çağırmırlar. Niyə? Cəmaat eşidir ki, onun toyu yoxdur. Demək, bunu toyu çağırmırlarsa, mən niyə çağırıram? Amma 30 gün... Ayda toydasınız, bunu çıxın efirdə də deyin, qoy cəmaat deyilsin, cəmaat daha çox çağırsın. Yeah. Ruzunuz bol olsun, təki elimizdə, Allah obamızda hər zaman toy olsun. Düz deyilsin. Valla. Valla düz deyilsin. Düz demirəm ayana, bunu əvvəl göz dəyməsin deyə gizlədirlər toylarının sayına. Nə vaxt birinə sual verəm ki, sən Allah bu ayına qədər toyda olmuşsan, 20 dənə toyda olub belli, toylar əvvəlki kimi deyil. 3 dənə, 4 dənə. İndi gizlətmək olmaz. Olmaz. Yox. Çünki hər kəsin əlində telefon var, sıradır. Yox, heç göz dəyməsin deyə. Göz dəyməsin deyə. Yox, videonda paylaşırlar, yazırlar arxiv. Yəni, güya əvvəldən idi. Zahir, biz harada toyda olmuşuq, hamı da bilir. Həmişə də toydan çıxanda, həmişə müzikantlara deyirəm ki, sağ az əlimiz başınıza olsun. Amin. O mikrofonu bir dənə alımsın. Ay ana, TikTok'da sizi yaman çox görürəm. Can ana. TikTok'da. TikTok bilirsən nədir? Nə bilirəm. Valla mən də. Qulaq as, demə, bu TikTok'da paylaşırlar sizə. Toylardan, oxumaqlarınızdan, tədbirinizdən. Hə, nətə, özün ümumiyyətlə, TikTok'da öz adına səhifə var.
Mənim. Ha. Yoxdur. Kimin var burada səhifəsi? Diyor ya bir de Allah mən zarfat edirəm, deyir mən var. Sən Allah var TikTokda səhifə. Var, niye yoxdur? Canlı zat da açırsa. Yok, canlı yok. Canlı açmıyor. Aha, başka kimin Instagram sayfası var? Aha, yani en muhasir ana elə sizsiniz. Necə gedir TikTok'da, Instagram'da adınız? Şərəf nənə. Şərəf? Şərəf nənə. Instagram'da da? Instagram'da da. Ben reklam zat düşür, böyle pulunuzdan paylaşırsınız. Niye paylaşırız? Ha, oy maşallah. Canlı açmırsınız ama. Hayır, hayır. Ha, orada şirzad atırlar ya adama. Canlıya ihtiyaç yoktu. Canlıya ihtiyaç yoktu. Hemen canlı efirlere çıkıram ha. Bəli. Qadın alalım. Yine de tek sende ha? Hələ ki. Niye çağırmışsın okulunu? Onu mən kiməm ki, siz verilişin aparıcısı var, redaktoru var. Bu verilişin baş biləni var. Mən öz başım adam, mənim evim görür ki, ilə çağıramay olacağım. Bir dənə size bir söz deyim. Deyim. Bu səhnə, hər səhnəyə ömrünü, zamanını qurban verənin de, təkcə Zarnəb oğlunun deyil. Aleyküm. Buranın həm də sahibi siz. Çünki bu səhnə üçün siz zamanınızı ən dəyərli bir şey zamandır. Bəli, onun dəyərlisi yox. Ülə bil dəyişmiş səni. Nə mənada? Keçin siz ondan buna. Nə mənada? O bir dəfə belə, belə bir humanist dəyişmiş səni. Bu mehriban, hem mehriban. Çünki ölümlü timli dünyada. Elədikləri yadından çıxıb deyəsən. Yox, mən heç nə eləməmiş. Sizə, Atova. Ara Tova. Tova nəyin adıdır? Ara Tova deyəmə. Bak, mən sizə bir dənə söyləyəm. Bir dəfə, sən, ümumiyyətlə bu sayədə ən çox pisliyədiyim adam doğrudan da Əlkiram bəydir. O da maşının təkərini deşmişdim. O da 5 manat verdi, təzəsini aldı. Necə qədər verdim? 5 manat verdi. 5 manatda təkər var. 5 manata düzəltdilər onu. Şey, uşaqların şey, oyuncaq təkəri yox. Oyuncaq təkər deyirəm də 5 manat. Ha, onu. Eşit məni, qadam, qulaq asma. Nədir? Məndən barışmısan, yəni bir küsülü, incikli qan. Yox, valla, səninlə deyəndə, mən elə sizdən razılıq eləyən adam görməmişəm. Görməmsən? Bilirsən. Cavad bəy, bizdən razılıq eləmirsiniz. Bizdən nəsə narazısınız, yəni. Zahar bəy, inan ki, mən yeganə müğənni deyə bilərəm ki, özümü, mən sizin verişdən razıyam. Başda sən olma şərtini. Gördün. Ona eləməmsən axı. Mən elədi, onu eləməmsən. Nə eləməmsən? Bircə üç gün çöldə qalmışsan. Niyə elə deyirsən evi, eşya? Yəni onu deyirəm, üç gün çöldə qalmışsan. Çətin o, bana nə? Ən ağır o. Qardaş, valla düz deyirəm. Olan şeydir bunlar. Yana, onu, amma kim kömək eləyib bu məsələlərdə mənə? Bax, maşınım burada deyildi. Maşınımı bura gətirən kim? O redaktorun anı. Hans Ümit? Yox, bir dənə xanım vardı, şey eləmişdi, o xanım, bu deyil. Budur, budur, ha, bu redaktor deyil. O prodüsürdür. Ha, Aytaç Bayramzadə. Ha, o eləmişdi, ay sağ ol. Ne eləmişdi? Hamısının onun başının altından çıxır. Boynunu alır, bırak. Boynunu alır, deyil. Bir dənə boynu belə belə, ha, boynunu aldı. Ne eləmişdi, deyəndi, qorudur. Gətdilər xanımları yığılıb, baxmamsan axı. Baxmamışam. Sənin məndən xəbərin yoxdur, 6 ay 5 ay bundan qabaq. Nə xəbəri? Arva deyə qoymadı üç gün. Gəl bura. Qardaş gəl. Gəl bura. Dur əli. Gəl bura. Narahat olma. Yenə nə sabah? Ay xeyş nə yoxdur. Maksimum 10 dənə qız dəvət eləyirik. Siz də onlarla danışırsınız. Bunu hə, mahnınız uyğun da əslin gözəri çoxdur. Dana mən nə qayıram? Hə? Demək, Əlikram bəy özü modelləri seçib, həmin çəkdiyi modellərdə dəvət etmişik bura. Desəm yalançı olaram. Qoy cümləmi bitir. Ay sağ ol. Hə. Buyur. Əlkiram bəyə deyir ki, mənim üçün bu dünyada bir gözəl var, o da evdə. Uşaqların anası. Düzət, düzət, düzət. Nətər demişəm. Düzət. Bugün gedəndə evdə qəşəng yemək bişirəm. Ha, inşallah. Hə, deyir ki, mənim üçün bu dünyada bütün xanımlara hörmətim var. Amma ən dəyərli sevimdəki xanım. Sənin qalan alım, sağ ol. Sən neyin? Gəz qulaqlara gəl. Sağ ol, sən neyin? Nətər dedim. Bu günlər çox gözəl. Bu gün xoşda gəl. Belə olsam, əla. Axıra kimi belə olsam. Yox, axıra kimi. Bu gün belə. Yox, inanmıram. Kim? Yox. Vallahi sən inanmıram. Sağ ol, sağ ol. İlk bir üstü yığmaz öl, qardaş. Amma bir dənə də cümləm olacaq. Onu da sonra deyəcəm. Daha indi denən da gedir və da. Demək, oğlunu bəlkə dəvət eləyəsən. Aa, o xanıma bax. Allah, bu nə gözəldir. Maşallah, dəyişibə. Hə? Zav, dəyişibə.
Çox dəyişib. Çox dəyişib. Yaxşıya yoxsa pisə? Yaxşıya. Ona aha, pis deyənin diləyir. Əvvəl əzəldən o gözəl olub. Amma yavaş-yavaş. Amma sənə bir dənə sorum. Məni qınıyırsan ha ki, zar sən mənə çox şeylər eləmsən. Sən də çox şeylər eləmsən o xanıma. Ha. Cəmaatın Rusunu heç bir dəfə olub bu. Hə, yoxu cəmaatın Rusunu əlindən alıb. Bir dəfə olub onda. Bəli. Da. Elə bir dəfə olur da nə olur? Bir dəfə də bu yaxında olar inşallah. Deyə bu yaxınlarda olar. Hə, yaxşı bu oğlunu çağır, ey oğluna. Sonra ay bala gəl. Necə dəvət edirsən? Bu dəvətinə baxım. Gözlə. Yo, çəkməyin uşaqlar, oranı çəkməyin. Çəkməyin. Onu çəkməyin operatorumuz. Verməyin oranı. Sözəl olaraq verərik də. Hə. Dəvət edirəm Qalib Əlikram oğlu. Elə bir dənə dəvət edirəm Qalib Əlikram oğlu. Qəşək sözlərdən onu. Yox, qəşək söz. Məni hər zaman pis vəziyyətə qoyan. Ay, sağ ol. Denən də bu gün sən adamlar. Məni hər zaman pis vəziyyətə qoyan. Aha. Məni evdə sıxan. Bu yaxında mahnımı doğrayıb. Mahnını doğrayıb. Bəli, əkəl haqqı mahnımı doğrayıb. Oy da. Mən aranjmana başqa yerdə vermişəm, o da başqa yerdə verib aranjmana. Gizdi. Məndən qabaq gedib oxuyub mahnını. Gəl qardaş. Gəl, alqışlayaq. Düz eləmsən. Niyə deyirsən ona düz eləmsən? Deyirəm, səbəbini deyirəm. Sən, o ki, burada bu qızları seçdi ha. Evdəki sənə də cəza olaraq maması yemək vermədi ha. Mən zəng eləyim dedim. Ac qalıb. Bu ac qalıb. Bu boyda bədənə ac qalmaq olar ha. Ha? Valla bu yazıq deyil bu ac qalıb. Nə eləmsən düz eləmsən qardaş. Sabahın xeyir olsun, salamlar. Sabahınız xeyir olsun. Biz izləyən tamaşaçılarını hər birini salamlayırıq. Sən oldu, oradan apar qoyamsan gizdin aranjmana. Mahnı. Buyurun, səni yuxudan kim duruzub? Yatmışdın ha. Ata. Yuxu qula, müraciətdə necə edin? Bilirəm. Ben misal olsun, mən atama Nəbi müəllim deyə müraciət edirəm. Sizdə müraciət necədə? Ata deyirəm, kişi deyirəm, kişi. Baba deyirəm, hamısı. Baba da deyirəm. Baba deyirəm. Baba. Bəlkə bir mahnı işləyək. Oxuyaq. Amma bir dənə sənə bir sözüm. Səndən yoxdur. Sənin qədər həyat yoldaşını sevən şov biznesdə kişi azdır. Gəl, səslənsin mahnımız. Deyirəm buna nəsə olub inan. Səslənsin mahnımız.
Allah rəhmət eləsin qahi bəstəkarımız Oktay Çazını. O qədər Zeynəb xanım Xannarova bunu o qədər gözəl oxuyub. Bizim də xoşumuza gəldi, dedik, biz də bir səhərlər bulaq suyu dağabasını gedək. Məni gözəl mahnıda doğurdan. Sən Allah, bu tərəməyimin səbəbi zahar görəsən nə deyəcək, o da var onun üçün. Yox, getmişdim Şamaxıya toydaydım, biraz orada soyuq oldu mənə. Demək, biraz tərəmişdim, paltarımı gec dəyişdim. Bu hara bakırdı onunla? Bu baxır ki mənə, valla bu mənə baxmır. Doğrudan? Valla başı qarışı, şabaşa, şabaşa bununla dəyişətdir. Pulu necə bölürsünüz? Pulu necə bölürsünüz? Altı ilə. Görürsən nə deyir? Bu cavab verir ha. Yadında da Fərdi ilə bunlar ikisi mənə gördün. Sən Allah gördün mən necə, həmi necə Allahdılar. Talih, sən xoş gördün, gəl et Talih. Bugün də deyəsən, Əşim mənim evə getməyəcək. Burada yazılmaq. Anəşə var ha. Talih. Sən... Biz de illərdir bak tanıyırsan Talih. Talihinin illərindən yox, minlərlə qardaşlıq eləmişəm. Aysa, dünənlərdə yenə görüntülü yığmışdım mənə, Allahın dostu. Haradaydın? Ha? Haradaydın? Mən yemək yerdim, restoranda o heç. Amma bu kimdən idi, onu desəm, gələk bugün bu evə gedir. Axırında nə oldu? Ah, nəsə olub hə? Hə, bak, görüntülü yığıbdı mənə. Görməyəm yanımda kim var, amma aramızda qalsın, sən Allah bunu heç kimə danışıb eləmə. Burada qalsın. Heç kimə deyəndə burada niyə qalsın ki? Mənimki ortaya çıxır cam cəmiyyət içərisinə. Xalqçını sizin ortada qalır. Sən kim bunu çıxardırdan, ha? Oğlundur. Bunu siz Allahsın, valla. Sən Allah xətrinə dəymin atamın. Niyə? Öz də bayram ababası, deyə bir Noruz bayramıdır. Valla, aləm də birbirinə bu gün. Gidək. Dəyməyəcək, narahat olma. Mən həmişə demişəm, deyəcəm də, Əli Kiram bəy kimi xanımını sevən şov biznes nümayəndəsi yoxdur. Azdır. Evdə telefonu söndürtdürüb gəlmişəm, narahat olma. Yəni, bundan əmin ola bilərsən. Bunlara baxsın da, bunlara baxsın da. Bunlara baxsın deyəndə, dayı zahir yəndən sonra gecdi, qardaş. Gecdi. Bu de internet, o işıqı zadıb çöldən kəsmizən, eləmizən. Yəni, telefonu söndürtdürmüşəm bir. Deymişəm, orada söz söhbət olacaq iki. İki. Üçüncü deymişəm, Talih də oradadır. Talih də bir çox şeyləri bilir. Bilir, bilir. Demək, nəsə var ki, bilir, hə? Nəsə var deyəndə, kişinin başını iş yəndi. Nə qədər çox istəyirəm, telefonu qoymuşdum maşında. Götürdüm, yəni, hatta telefonun qalıb maşında. Deyir, yox, mən demişdim, deyəcəm ki, evdə qalıb. Dedim, yox, da götürdük da. Sən Allah ki, hə valla. Dedim, birdən lazım olur. Sənin kimi oğul olanın düşmanı lazımdır ki, valla. Allah sənin kimi. Sağ ol, əla. Gözəl, gözəl. Bir də gedərsən. Mən deyək ki, övlad, düşmən, oğul övladı. Düşmən çəpəri də. Bu çəpəri də, özüdür. Nanənin verişinə getmişdim, aparmadım bunu. Niyə? Belə deyirik, mənə belə, sən getmə. Deyirəm, niyə? Deyirəm ki, xəstələnmişəm. Deyirəm, niyə? Aparmadım bunu. Nanə xanım mənə sözür, qalibana, dedim, içində xəstələrib, biz evdə yatırım. Yalan deyib. Dedim, onun işi var, duay gedib. Allahdım, bunu qapamadım. Sən necə acığın çıxdın? Ha, gedir o oyun çıxardın. Telefonu gətirməklə. Deyib, əssalam. Telefonda, özdə o, siz Allah, tamaşaçılar mənim bağışlasın, bu sözü dediyimə görə, bilirəm ha, bunu demək olmaz, amma deyirəm, deyir, o, Levi telefonu gətirir. Deyəsən, o səndə var. Ehtiyat təkərində olan, zapaska təkərinin arxasında olan telefonu. Bəli, Levi, Levi. Əlavə olan da gizli telefonu. Hə, gizli. Bazı telefonları, yes, no. Hə, bəli, xeyr, onunla. Hə? Mən həyata düz adam olmuşum. Bəli. O, sizdə olar. O, o, Əli Kiram bəy də olmaz, o qalibdə ola bilər. Sizdə, sizdə. Nəfər deyək. Sizdə olar. Qalib. İndi yaxşı, sənmi mahalət dağısın, onun mahaləsi. Mənim ailəm belə o vaxta dağılım olsun da, sən də verirsən. Böyür üstə qoyum sənə. Heç olmasa bunu gözlə. Demək, nənələri bir də dəvət edirik bura. Gəlin bura, alqışlarla. Və Azad qardaş, sizə dəvət edək bura. Gəlin bura, gəlin bura. Sabahınız xeyirli olsun. Gözlüyü mikrofon verim sizə. O mikrofonu verin mənə zəhmət olmasa. Siz də orada əyləşin. Sabahınız xeyirli olsun. Sabahınız xeyirli olsun. Mən də ekranın qarşısında əyləşən bütün tamaşaçıları salamlayıram. Hamısının sabahları xeyirli olsun. Günləri uğurlu olsun, ruzlu olsun. O cümlədən zavur səndə. Sabah xeyirli olsun. Xoş gəlmişsən, qardaş. Allah razı olsun. Çox sevilirsiniz. Bizi dəvət edirsən. Yox, o nədir bizim üçün xoşdur. Əksinə sizə təşəkkür edirəm ki, Lənkəranla
cennet torpaqdan. Azerbaycan'ın her bir karış torpağı cennet kokur. Valla Aytaç hanım mənə deyən kimi, mən elə nənələrə gecə vaxtı dedim ki, Zaurun verilişidir, onlar dedi biz sevə-sevə. Var olsun. Saat neçə olsa her gelerek. Birinizin əllərindən öpürəm. Çox istəyirlər səni, Allah, çox istəyirlər. Allah da sizi çox istəsin, var olasınız. Sizin mahnınızı səsləndirək. Gəlsin, bəli, siz buyurun. Nazname çande ha bulbul bahand aşikim batı Sağ olsun Zarbun. Aranjumanı Rüzgar Lelikliyə məxsusdur. Onu da salamlayırıq. Efir vasıtasından o da sizi salamlayır. İzləyir. Biz də salamlayırıq buradan. Təşəkkürümüzü bildiririk. Var olasınız. Demək, əziz tamaşaçılar, bizim bir anonsumuz var. Bugün mövsümdə dəyişikliyi ilə, gözəlliyi ilə, ifaları ilə, duetləri ilə Mənzurə xanım İlk olarak rəngarəngdədir, hal-hazırda buradadır və birazdan o gözəlliyi Allah bura dəvət edəcək. Çox gözəlsiz, deyib, sən dəqiq evlisən də, Bu mikrofonu gör. Keçən dəfə dedim, değil Bilirəm, də evdə. 38 ildir. 38 ildir, deyəsən bitməyini istəyirsən. Sənin keçin var. Mənim, elimənim o qədər. Görsən, sən boyda oğlum var. Maşallah. Allah saxlasın. Yox, bu ailədən bezmisən yəni? Yox, yox. Abə onda niyə deyirsən, çox qəşək. Zahar, mən bir söz deyim. Can, deyilə. Mənim atam, ananam 53 il bir yerdə yaşayırlar. Aha. Gedib həmişə məsciddə dizlərini yerə qoyub yalvarırlar ki,
bizi bir-birimizden ayırma. Aha. Bir günde dünyaların dəyişdirir, təsəvvür edirsiniz. Ay da, Allah rəhmət eləsin. Atam da Pambıq bir qadir idi, Heydər Əliyev, onun öndərimiz. Ona iki dənə maşın hədiyə eləmişdi. Moskvis 71-ci ildə. Mənim 11 yaşım vardı. Ağdamda. O Pambıq var ha. Bəli. O Pambıqdan Saatlı rayonunda mən də yığmışam. Valla. Sonra da Ağdamda ən birinci 06-nı mənim atama hədiyə eləyib. Mən də onun evladıyam da. Ay sən. Yox, qulanası, bəs arvad evdə xanım demir ki, sən xanımlara bu qədər... Hə? Yox, demirsən ki, demir ki, evdə xanım sənə, ki, o xanıma niyə o qədər gözəl dedin? Hansı xanıma? Deyindi Mənzura xanıma. Mənzura xanım anadan gəlmə gözəldir. Gözələ gözəl dərlər də. Ay, heç son. Burada heç bir problem yoxdur. Siz ailəlisiniz mi? Danışa bilirsiniz? Yoxsa danışmaq istəmirsiniz? Ailəlisiniz? Hayır. Ailəlidir. Kişi belə başqalarına gözəl desək, nə qayrarsınız? Gözələ gözəl deyərlər də. Qıskanmazsınız? Xeyr, qıskanmaram. Burada kim var qıskanan? Var, bir əlamə deyim ola. Hə, de gəlsin, de. Birdən yoldaşım iş aparanda, aha, gözəl bir xanım görəndə belə, niyə ola baxmırsan? Deyirəm ki, niyə baxmalıyam ki? Dünyada 5 milyard qadın var, onun ən gözəli mənim üçün sənsən. Niyə baxmalıyam? Baxmıram. Mən sizə deyəsəyəm, bu kişilər, deyirlər, güya xanımlar daha ağıllı kişilər. Yox, mən sizə bir söz deyim, deyirlər xanımlar kişilərdən ağıllı, amma bu kişilərin bu TikTok'a işləyən çat sözləri var, ha. Vallahi onlar olmasaydı, bizi çoxdan başımızı yemişdilər. Düz... ha, Ekrem bəy, düz deyirəm. Heç bilmədə nə deyirəm, dedi, ha, bəli. Demək, əz... Nənələrə təşəkkürümüzü bildirəm. Azad qardaş, sizə də təşəkkürümü bildirəm. Getməyin, ha, burada qalın. Anonsu verəcəyik. Sonra qısa bir reklam fasiləmiz olacaq. Qısa bir reklam fasiləmiz olacaq. Ondan sonra Mənzurə xanımı, o gözəl xanımı, o nazlı xanımı dəvət edəcəyik. Rəngarəng verilişi efirdədir. Ay ana, ay nənə. Çayını içdin mi rahat? Çayı içdim, tərlədim. Tərlədin mi? Baş nə dönüm sənin? Mikrofona danış, danış. Elədim. Niyə? Nənə sənə qurban. Allah eləmə. Yox. Nənələr həmişə nəvələrə, nəticələrə deyir, mən sizə qurban. Hə, hə. Ay nənə, bu Lənkəranda bir yerə gedib gələndə camahat, bu gənclər, övladlar sənin belə... Hörmətlə qarşılayırlar, sənin əlindəki yükə kömək eləyirlər mən. Ürəkləri gedir mənim üçün. Can, sən kimi nənəni çox istəməmək ola? Hə, bizi bu formada görəndə onların ürəkləri gedir. Aynən, neçə övlad var? Məni, 6 dənə uşağım var. Oy, maşallah, neçə növə var ki? Nəvə. Nəvə neçə dənədir, sahib edirsən? 16 dənə nəvəm var. Oy da, nəticə yoxdur, var. Nəticənin toyu edədim bugün. Maşallah deyək, hər kəsə nəsib olsun deyək. Aynən, kişi sağdır, kişi. Yox, kişi 4 ildir kişi elif. Kişi 4 ildir dünyasında yaşayıb. Gərək məni də aparaydı özünə. Ya, niyə elə deyirsən? Mənsiz qalmaz deyək, ona görə deyirəm. O, orada, nə bilsən? Nə dedim, ay Əkram bəy? Ay Əkram bəy, deyir ki, insan, yəni kişi xanımını çox sevərsə, bəli, xanımı da kişisini çox sevərsə, dünyasını dəyişdiyi zaman, onsuz budur bu həyat fanidir, evet, hamımız dünyamızı dəyişəcək. O biri dünyada deyir, xanımla yenə də qovuşursan. Bir dənə şey var, deyir, xanım kişini çox istəyəndə, kişi xanımı çox istəyəndə, əgər biri dünyasını dəyişirsə, Allah ilə qələsin. O birini də götürür, aparır. Yox, götürüb aparmaq mənasında demirəm. Deyir ki, o biri dünyada da qovuşursan. Ona görə nənəmiz deyir ki, 4 ildir dünyasını dəyişib, o mənsiz qala bilməz. Sevgiyə bax, dəyərə bax. Sənin o dünyadan da xəbərin var imiş. Hə, valla. Ha, düz deyirsən.
Onlardan oxumsan elə. Amma valla hansısa dini bilən insanlar söyləmişdi o zamanlar. Məlumatlıydılar. Oradan eşitmişəm. Ay ana, Allah sizə ömür versin. Allah can sağlığı versin sizə. Valla, Allah bütün analara, nənələrə, ağ birisi, qalsın sizdə, qalsın sizdə rahat, hə, istənilən zaman danışa bilərsiniz. Demək, anons etdik və söylədik ki, bu mövsümdə ilk bizdədir o qonaq, hə, gəlsinmi? Amma burada hamı sakit olsun, alqış səsləndirməyək, heç bir alqış səsləndirməyək, fonda musiqi ilə yeni mövsümdə ilk dəfə yeni görünüşü ilə Mənzurə xanım rəngarəng verilişinə gəlir. Buyursun. Bir dəqiqə, Əlkiram bəy, tərini sil qadınam, başa düşürəm. Mən başa düşürəm, çünki sabahınız xeyirli olsun, Mənzurə xanım. Xeyir olsun, gününüz uğurlu. Maşallah, maşallah. Sevib də hər zaman, ölməz sevgidir də, o mənə sevir də. Ömür boyu həm hayaşam, haykasım oğlan. Sevmişəm, həmişə də sevirəm. Nə? Nələdir? Mən demədim, ha, özüm qarşımda. Özüm, özüm. Deyirsən, nə bu nədir? Leyli Məcnun sevgisi. Bəli. Qovuşmayan sevgilərə Leyli Məcnun sevgisi deyirlər. Ona görə hər şey... Bu haqda birazdan danışarıq. Amma necə görsənir Mənzurə xanım? Mən bilirəm, ilk bizə çıxdığınıza görə bu görünüşlə, bu gözəlliklə, bu gəncliklə, sizi digər verişlər öldürəcək, onu bilirəm, onu bilirəm. Amma hər birini də buradan salamlayıram, hər birini də uğurlar arzu edirəm. Uğurlar arzu edirəm hər birini. Axır bir verişə çıxmalıydım, deyil mən, ya yox. Uzar Nəboğlu, rəngərək, bəli. Bizim komanda ilə çox yaxın olduğuna görə Mənzurə xanım sağ olsun, bizə yoxsa eləmədi, ilk bizə çıxdı. Biz sizi çox istəyirik. Çox sağ olun. Çox dəyərlisiniz. Qarşılıqlıdır, mən də sizi çox istəyirəm. Verilişiniz hər zaman uğurlu olsun, baxımlı olsun. Birinci gərək Zaharı sevsinlər ki, sonra onun verilişinə baxsınlar. Demək sən baxımlısansa, demək səni sevirlər. Bir alqışlar gəlsin. Var olasın. Qonaq burada önəmli deyil, ha, mən bilirəm. Qonaq önəmli deyil. Ya, önəmlisin. Ya, ya, ya. Əgər Allaha and olsun, səni sevməz, ən Fıratoya mən. Bilirəm də, bu insanlar belədir. Hə, bir dən baxarlar ki, qonaqlar kimdir, baxaq görək. Amma mən sizə bir söz deyim. Siz gəldiniz ha, bir şey ki, yəni rejissorumuz adətən belə şey eləməzdi. Nə bilim, redaktorumuz belə şey eləməzdi. Bizdən çox Əlkiram bəyə göstərdi. Sizcə niyə? Yenə də sevgi. Onu Əlkiramdan soruşdu. Sevgi... Niyə bu, niyə o cür baxırdınız Əlkiram bəyə? Yanınızda oğlumuz. Sevginin oğula dəxli yox. Halaldır sənə, Əlkiram. Sevgi ürəkdən gəlir, köründən gəlir. O vaxtdan, neçə yaşından tanıyırsınız Mənzurə xanım? Mən Mənzurə xanımı... Neçə ildir tanıyırsınız daha doğrusu? Bir 20 ilə yaxındır tanıyırım. 20 ildə onu həmişə sevgim olub. Sevmişsiniz hər zaman? Sevmişəm, bəli. Ay, xəbərin olub sənin qardaş. O mikrofonu götür. Xəbərin olub. Qalib, bu nədir qalib? Valla, dost kimi bilirdim belə. Sənət yoldaş kimi bilirdim. Nə bilim, valla. Dost kimi deyirsiniz? Məhəbbət də yaşa baxmır, nə qara. Yox, dost kimi deyirsiniz, yoxsa yox? Dost kimi deyəndə o mənim ürəyimdədir. Mən ürəyimi sirdir, niyə deməliyəm sizə? Bu günləri xanım, nə oğlun evə buraxacaq, nə də ki Əlkiramı. Söz. Gəlin bura. Alq istəyək Əlkiram bəyə, gəl bura. Gəl bura, gəl. Çox belə saf hisslərlə baxır, uzaqda. Necəsən ki? Maşallah gözəlləşmişsən. Çox sağ ol. Qurban olum Allaha. Kimdir mən əməliyyat olunmuşam? Kimdir?
Doğru kim dedi onu? Gözelleşmiş sen deyince yani senin için her zaman gözeliydi. Her bir zaman gözeliydi ama bir balası değişiklik hissediyorum. Ben ameliyat olmuşum. Yok. Ki. Olmuşsunuz. Yok. Ve olmuyor. Tabi gözellikte. Camaat gelir her yerini değiştirir, yanına çıkıp deyir tabi. Yok deyir hiç ameliyat edilir. Hiç var. At o var. Ama Mənzilə xanım yakındır, o kadar dedin dedin ha. Aha. Yaxşı elədin sən de. Lazım idi. Lazım, elbette lazımdır. Lazım. Sahnə... Her zaman baxımlı. Mütləq lazımdır, valla lazımdır. Zaten... İstiksiz biz gedək. Siz? Hı. Elkiram eğer beğendiyse. Super, maşallah, maşallah olsun. Demek, yaman gözden uzak olasa. Demek yaxşıdır. Yaman gözden uzak olasa. Hay gari, dur verişten gedək. Hanımlar belə gözəl olmalıdır. Çok sağ ol. Bir baksalı sesle. Gir qoluna görüm onun, gir qoluna. Hemşe gözəl olmuşsan. Gir qoluna. Çok sağ ol. Bak burada bağzalı səsləsin deyən səncə kim idi? Ona baba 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 Talih. Allah'ın da olsun. Allah'ın da olsun Talih dedi. Deyim kim idi? Kim idi deyən bağzalı? Vallahi oğlum dedi. Başa düşürüm, Talih de işin görməlidir ya. Talih'in de işi bağzalı ifa eləməkdir. De. Allah bu bağzalı gələndə hə, adam yenidən evlənmək istəyir. Bu var. Sən də hər gənclər o gəlirlər gözəlliklə gənclər. Aha. Gözəlin ürəyinə o qədər adam gözəlliyə tamaşa edir. Deyirsən ay Allah. Dünyada bəy gəlin gözəlliyinlə var mı dünyada? Ay Zürə xanım, indən belə də oradan bağzalı havası ilə evdən çıxarsınız mı? Yox vallahi bəli. O çıxar elə canım da var. Olsa kişi niyə çıxmır? Onun da var. Niye çıkmır? Bəsdir də, Kiram. Niye çıkmır ki? Mən yox, mən yox. Gərək düzgün namizəd olsun. Gərək düzgün. Əsil sevən. Əsil sevən. Sahiblən. Qad xanımlar üçün ən önəmlisi nədir? Sahiblənsin və onu qorusun. Sizin gözəlliyiniz. Bir xanım, inanın, pul istəmir. Bir xanım böyük villa, böyük bahalı maşınlar istəmir. Bir xanım onu sevdiyi kişinin, onu sevən kişinin yalnız onu sahiblənməsini, onun qorunmasını istəyir. Tamam. Elədir, elədir. Elədir. Biraz gəlin tamam. Sevgini alqışlayaq, bir imkan verin. Oxuyun. Deyir, dondum hemen burada. Keç, keç. Ay Mənzurə xan. Ay can. Çox möhtəşəmsiniz, hər zaman, hər zamanki kimi. Əlasınız, bir ifa eşidək sizdən. Verilişimiz davam edir. Bugün möhtəşəm açıqlamalarla, möhtəşəm ifalarla rəngarəng evlərinizdə qonaq da. Səslənsin mahnımız.
Ama ki hələ yani hələ əməliyyatım yani təmiz yatmıyor da yani üzüm biraz şiş var ben. Üzüm yani gözümün qırağları biraz şişdi. İnşallah nəticə deyirlər 3 ay bir de 6 aya bilinir de indi. Tam da ola bilər indi bəzi insanlar baxar deyər belə. Ama oxumağa da təsir yoxdur, yəni toylara da rahat gedirsiniz. Eş əhlilərinə dəvət eləsinlər də sizə. Allah olsun, boğazdan. Biz olsa toydayıq, sən narahat olma. Can, həmişə toyunuz çox olsun. Bəli, can, çox. Miri niyə çağırmırsan? İndi çağıracağım. Gəl bura, ay Miri. Ay Miri. Gəl, gəl Miri. Miri, Mirisiz mənim bir günüm olmasın, mənim sağlarım. Toylara bərabər gedirsiniz də. Bəli, gedirik, istəyirlər. Gəl Miri, gəl, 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 qardaş, gəl. Gəl. Sabahın xeyirli olsun. Necəsən? Vəziyyətlər necədir? Bu mikrofona götür. Hər vaxtınız xeyir olsun. Sabahınız xeyir olsun. Necə baxdın qardaş? Bəli, salam. Şəkir. Bu dəyişiklik necə? Mənzura xanım elə belə gözəl idi də. Yəni, yüngül bir dəyişiklik. Yox, lazımdır. Yüngül bir, belə deyək də, əl işləri olub. O da ki, doğrudan, belə bir söz deyim ki, mənim doktorum məni çox belə... Yəni, mən dedim ki, bəli, doktor, mən özümdə saxladı, yəni özümü. Sadəcə lazımdır da, indi biraz... İncə toxunmuşlar. Bəli, bəli. Mən çox bəyəndim. Bayaqdan o, Əli Kinan bəy gəlmişdi bura. Sözlər deyir da. Onun oradan necə idi münasibətlər? Yaxşı, burada bilmirəm nə abu hava oldusa, burada oldu. Yəni, qıraqda elə bir şey yox idi. Burada baş verdi. Bilmirəm, zar... Bura gələndən sonra səndə bu nə səbur, abu hava var, hər şey dəyişir. Sizdən başlayın yenə sənə suallar. Deyirəm də, yəni Allah özü xeyirləsin. Mən neynədim sən Allah? Nə oldusa bura gələndən sonra oldu. Mənlik deyil. Mənlik bir şey eşitdiniz. Əslan. Sən qıraqda soruşmursan axı ondan. Buyurun, gəlin əyləşin. İndi sizi bərabər ifanızı səsləndirik. Amma onu söyləyim ki, bizim verilişimizin baxanlar, buradakı olan tamaşaçılara deyirəm, sənət... Sənətkarlara da deyirəm, sənətçilərə də deyirəm. Xahiş edirəm, bizi də dinləyin, oradan danışmayın bir-birinizlə. İnsan gözünə ən azından ildə bir dəfə, iki dəfə müayinə elətdirməlidir. Və bugün bu məsələdə biz sizə oftalmoloq cərrah Gülşən Dikməni məsləhət bilirik. Gülşən Dikmən Badam Klinikasında çalışır, Nurgöz Mərkəzində çalışır. Uzağı, yaxını... Daha mükəmməl görmək istəyirsinizsə, gözünüz tez-tez qaşınırsa, tez-tez yaşarırsa, günəşə çıxdığınız zaman və yaxud da soyuq olduğu zaman gözünüzü narahat, gözünüzdə bir narahatçılıq varsa, anında həkimə müraciət edin. Bu anda yenə də biz siz oftalmoloq cərrah Gülşən Dikməni məsləhət bilirik və onu söyləyim ki, mirvari suyu əməliyyatı tamamilə ödənişsizdir icbari tibbi sığorta ilə və bu dəqiqə səyyar klinikamız Ucar rayonundadır. Əziz Ucar cəmaatı, Ucarlılar, heç bir ödəniş etmədən gedib müayinə olunursunuz. Əgər sizdə mirvari suyu varsa, sizi maşınla, Badam klinikasından Nurgöz mərkəzinə gətiririk, əməliyyat edirik və bir daha yaşadığınız ünvanı aparırıq. Heç bir ödənişdə eləmirsiniz buna görə. Bir alqışlayaq. Alqışlayaq. Bəli. Və verilişimizin sponsoru Nur Mobilyad Azərbaycanda və siz mebellərin tək ünvanı Nur Mobilyadı. Mən öz evimdə də Nur Mobilyanın mebelləri var. Hətta bu dəqiqə qonaqlarımız da Nur Mobilyanın rahat mebellərində əyləşiblər. Nur Mobilyanın Yasamalda, Babəkdə və Neftçilərdə filialları var. İnstagram səhifələrinə baxıb, orada gözəl mebelləri seçib, elə telefon əlaqəsi də yarada bilərsiniz. Hal-hazırda ekranda telefonun nömrələrini də görürsünüz. Ceyiz kampaniyası davam edir əziz valideynlər. Tez yararlanın bu kampaniyadan və onu da söyləyim ki, Nur Mobilyaya öncələr sifariş qəbul etmirdilər ki, mənim evimdə bu ölçüdə istirəm divan olsun, bunu qəbul etmirdilər. Amma artıq bu mövsümdən qəbul edirlər, yəni sifariş verə bilərsiniz. Nur Mobilya sənlə yoxdur, deyib bir alqış da göndərək. Və verilişimizin digər sponsoru. Estetik və plastik cərrah Vüsal Abdulladır. Estetik və plastik cərrah üzrə ixtisaslaşmış, Azərbaycanda və Türkiyədə təhsil almış. Hazırda da Badam Medical Center-in plastik cərrahiyyə şöbəsinin həkim olan Vüsal Abdulladır. Vüsal Abdulla abdominoplastika, bədən şəkilləndirmə, bədənin müxtəlif nahiyələrinin liposaksiyası, həmçinin üz gərmə, qaş qaldırma, buxaq, liposaksiyası, süd vəzinin kiçildirməsi və böyüdürməsi əməliyyatlarını icra edir. Və bir məqamı da nəzərinizə çatdıraq ki, Vüsal doktor Azərbaycanda sayılı həkimlərdəndir ki,
body lifting. Body lifting, yəni qarın gərmə əməliyyatının 360 dərəcə kəsimini də həyata keçirdir. Hazırda müraciət etmək istəyən şəxslər üçün müayinə tamamilə ödənişsizdir. Əziz xanımlar, gedirsiniz siz, heç bir ödəniş etmədən müayinə olunursunuz. Bunu da deyin, biləsiniz. Əlaqə nömrəsi 057-251-0404-dür. Bada Medical Center'ın 3-cü mərtəbəsi, 315-ci otağa yaxınlaşa bilərsiniz. Təşəkkürümüzü bildirik. Bir alqışla göndərək. Ha, demək, biraz bundan öncə biz nənəmizlə danışdıq, sevgidən danışdıq. Həyat yoldaşı 4 ildir dünyasını dəyişib. Və deyir, mən elə bilirdim, mən tez gedəcəm o dünyasını dəyişən zaman. Amma hələ ki, buradayam, Allah bu ömrü verib yəni mənə. Amma orada necə qalır, onu bilmirəm. Qəribə toxundu mənə. Mən Zürəxan, belə sevgilər varmı indi? İndi? Bəli. Yox, hələ bayaq mən də oradan qulaq asırdım. Deyirdim, o sevgini alqışlamaq lazımdır ki. Onu da alqışlayaq. Özü bu dünyadadır. Amma fikri o dünyada, yoldaşının bəli, yanındadır. Bu sevgi indi var. Necə yoxdur? Əslində istəyirlər ki... Var. Ne yoxdur orada? Ha, nə var ya, səndə yaxşı da. Sevgi ömür boyu var. Var. Baxın ürəyə. Kimliyə? Mənim ürəyim yoxdur, sevgadın olasın. Ürək lazımdırsın, mənim ürək. Elçin bəy, zarafat eləmirəm. Sözün əsrəmi. Gel gülüm, nə gözəllikdə yaranmısan sən. Qəlbində gül eşki, gül məhəbbəti. Qoru bu eşki dumandan sənlə. Heç zaman örtməsin gül məhəbbəti. Sevgini qorumaq lazımdır. Sevgini qayğısına qalmaq lazımdır. Bayaq gözəl söz dedin, Zaur. Dedin, dedin xanımlar nə istəyir? Onu xanım sahiblənən kişi. Ah, sahiblənən kişi. Qoruyan İndi kişi. İndi Mənzura xanım, düzdür, həyatında biraz keçmiş-keçli anlar olub. Sevgidən ürəyə qırılıb. Amma Mənzuranın sevgisi güya olmayıb ki, dünya boyda onun ürəyə var. Sadəcə insan sevgidən qırılandı, məhəbbətdən qırılandı, deyil indi yoxdur. Hamı elə deyir. Ürək qırılandı elə deyir. Kimi çox sevirsən, aha, o səndən qaçır. Aa. Çox belə qeyri-adi bir yəni həyatda yaşayırıq ki... Amma sənin çox... sevmədiyində səni sevir. Bəli, düzdür, bəli. Mən Cavad bəy, sevmədiyim. Ay Cavad bəy, sevgi varma Cavad bəy üçün? Keçən verilişdə yadındadır ki, mən xanıma buradan salam göndərdim. Bəli. Dedin ki, Cavad, mən belə məhəbbət, belə sevgi vermişdim. Yadıma sağlam. Bəli. 43 ildir bir yerdəyim. Ay maşallah. Allah bir yastıqda qoz atsın. Ona mənim canım qurban. Ay da. Ay Cavad bəy, 43 ildə az da olsa sevgi azalmadı mı? Qətiyyən yox. And olsun, elə bir xanım mənə qismət olub, ali savadlı pediatr. Hə. İşin gücün qurban verdi bizim ailəyə, evə. Sevgiyə. Sevgiyə. Bugünə qədər də, deməli, avqustun 13-ü bizim toy... Gününüzdə, yubileydi elə bir. 43 il. Aa, 43 il idi, hə, tamam olacaq. 44-də keçəcək. Bəli. Ay, maşallah. 10% ayırdıq, yəni bu sevgilərə. İstisnalar var. 10% də ayırdıq, hələ 10 yoxdur, bir 5 var. Tutsaq ki, 10 deyək də, 10% bilirsiniz necədir? Ailə quruldusa, evladlar oldusa, bu mükəmməl bir ailədir. Bu, onu sevməsə də balalarına baxmalıdır. Yəni, sevgi ailə sevir. Qurana qədərdir. Necə sevmin, necə sevmin, necə sevmin. Yox, sevmin sən ailə qurana qədər. Cavad bəyin xanımının şəkilini təqdim ediblər monitorda. Allah Cavad bəy, deyir ki, sevginin 3 il ömrü var, ondan sonra evlatlara görə. Belə Mənzura xan onu demək istəyir ki, 3 il ömrü olur, ondan sonra evlatlara görə başlayırsan yaşamağa. Sizdə elə deyil onda. İndi xanım deyir ki, aha, indi deyir, deyir Allah Taala mənim ölümümü sənin qabağında eləsin. Oo. And olsun Allaha, səmimi deyirəm. Amma bir də düz deyir, niyə? Ha. Bir də yaşdaşanda arvadla kişi istəyir birləşsinlər. Sağ ol. Yaşdaşanda, düzdür mü? Yaşdaşanda uşaq bunlar bilirlər ki, qıraq qutardı, hər şey qutardı. Bunlar bir-birlərinə baxmalıdırlar. Aha. Bax, bu xanım ona görə darıxır. İndi həmdəmin tapmır. Qulaq sirdaşı da elə ona, ya. Bəli, indi həmdəmin tapmır, darıxır. Balalar Allah saxlasın, özlərinə görə ailələr, evladlar. Xanım tək qalır. Ona görə bir sirdaş lazımdır ki,
o dərdini danışsın, gündəlik söhbətlərini, sadəcə başını qarışdırsın. Valla, mən belə başa düşürəm. Zahar, mənim indi oxuyacağım ikinci mahnı sırf bu mövzuya aiddir. Oxuyacaqsın, birazdan oxuyacaqsın. Sən get kəndi yoluna, ben de evimə. Xəyanət heç etməm sevdiklərimə. Bir gecə olsa da qalamam burada. Nə söylərim ben sonra çocuklarıma. İki minik yavrum var, əllərimdən öpərlər. Sabah akşam baba deyib yollarımı gözlərlər. Bir gün görürməsəm o gün heç gülməzlər. Sən get kəndi yoluna, ben de evimə. Kişilərin evdən uzaqlaşmasının səbəbi Zahar bəy. Qırağdan yığışıb evə. Kişilerin evden uzak düşünmeyinin sebebi dikkatsizlikdir. Hanımlar dikkatli olmalıdır, dikkatli. Kişiler daima çölde olur, çörek kazanır, ora kaçır, bura kaçır. Hanım o kadar dikkat göstermelidir kişisine. Kişinin gözü orada burada olmasın. Aynısın. Kişi evde tapılır ki, orada burada bak, olmasın. Kişi yazık, ne varsın? Çörek kazanır, ora kaçır, bura kaçır. Buna bak ya. Kişilerin ay Məzrək hanım. Mən kişilerin tərəfini sağlayıram deyirəm. Hə vallahi bu. Mən deyirəm ki, kişi yazıq neynəsin, səhər çıxır çörək dalıyca. Görürsən bir rayondan rayona toy olanda hətta heç özü gedir başqa bir oteldə qalır ya bir yerdə qalır ki, evimə dönüb gələ bilmirəm də, oradan da getməliyəm o tərəfə toya. Həm də dəqiqə başına yığsan, haradasan, görüntünü göstər baxım, belə şey var. Ha bu xanım elə yığmır. Daha, bu yığmaz məni. Ha. Bizimkilər. Ən salda qapını bağlayıb buraxmır evə. Vay bizimkiləriymiş ki. Bunun bir dənə xanımı var. Gəlin düz danışın. Bə burdadır, monitordadır. O xanımın əvəz olunmaz xanımdır da. O tam başqa birdir. Buradan salamlayıram Tünzalə xanım. Maç eləyirəm səni. Allah sənə can sağlığı, ikimizə də, yəni bütün ailənizi qorusun. Allah. Allah səni sevdi və qismət eləsin. Ola bir dənə belə eləyim xanım. Ay Mənzurə xanım. Ay canım. Valla bax, demək bir dəfə bir kinoya baxdım. Qadının 47 yaşı var idi, həmin kinoda yəni. Deyir ki, ailə qurmaq istəyir, övladı deyir ki, ailə qurmayacaqsan, oğlu deyir. Olur. Deyir, niyə? Deyir, başa düşmədim, sənin oğlun ailəlidir, nəvən var. Sən niyə ailə qurasan, belə bir qınaq edir. Deyir, oğul, sən özdə həmin zamanda dəhşət yağış yağır, elə indi də Bakıya yağış yağır təsadüfən. Eyni vaxtdan danışır. Şimşək çakır, deyir, oğul, indi sən buradan gedəcəksən, xanımın qucaqlayıb yatacaqsan. Amma mən yenə də soyuq otağımda tək yatacam. Sən gecələr, deyir, tək yatmağın, balışı qucaqlamağın, yorğanı qucaqlamağın acısını anlamırsan. Ona görə mənə deyirsən ailə qurma. Bu qədər illərdir ki, Mənzurə xanım tək yaşayır. Doğrudan mı acılıdır bu? Doğrudan mı çətindir bu? Ne oldu? Onu bilən bilər də, yəni o həyatı yaşayan bilər. Onu açması yoxdur. Siz yaşamışsınız deyə soruşsa. Onun açması yəni ürəyimdədir. Onu kiməsə oturub başa sala bilməzsən ki, bu nə deməkdir? Onu, sözlərlə ifadə olunması deyil yəni? Sözlə ifadə olunması deyil. Çünki hər kəs özü yaşadığını yaşayır. Bilirsən ki, içində sənə dayaq olan yox, kömək olan yox. Ən azından bütün yükü özün daşıyırsan. Bu xanıma gətirirəm. Məsələ o yükdən də getmir. Ən azından dərdləşirsən. Bəli. Ən azından. Ona görə dərdi deyir, daşıyan bilər. Yəni, bu qədər çox gözəlsiniz. Bugün toylardasınız. Bugün verilişlərdəsiniz. Tam sən itiraf eləyirəm ki, bugün sizin ilk efirə çıxartmaq üçün bütün verilişlər ən azından cəhd edir. İki biz qarşı. Bu qədər xoşbəxt görsənirsiniz. İfa edirsiniz elə bil dünyanın ən xoşbəxt qadınısınız. Bəli, mən sənətdə çox xoşbəxtəm. Amma qadın kimi o gecələr yağış yağanda, şimşək çaxanda... Özü yaxşı necə sevirəm. Ay, yağış olanda mən dururam, otururam, maşınıma gəzirəm şəhəri. Amma biri sevdiyiniz olsaydı, dərd ortağınız olsaydı, maşına minib yenə də tək gəzərdiniz mi?
Yox, cüt gəzərdim, amma... Maalesef. Amma hədə, insan hər tərəfli xoşbəxt ola bilməz. Mən Züleyxam, kimdir qadın kimi sizin xoşbəxt olmamağınızın günahkarı? Yox, heç kim. Sadəcə həyatım belə alındı da, ailə qurdum. Bəlkə özünsüz, evladım özünüzsüz günahkar. Ola bilər, mən biraz səhlənkar oldum. Yəni, ailə alınmadı deyə. Mən boş verdim də, dedim alınmadısa da. Çünki Mənzurə xan. Bəlkə də ola bilər səhvim var mənim. Bax, bəzən kənardan elə düşünərlər ki, Zaur Mənzurə xanıma suallar verir, söz-söhbət falan. Amma mən sizi çox istəyirəm. Çox sağ olun. Və mən sizi tanıyıram. Bu sözü rahatlıqla deyə bilərəm. İllərdir tanıyıram. Sizin ürəyinizi bilirəm. Siz doğrudan da xoşbəxt olmağa layiq bir xanımsınız. Bəli, bəli. Amma elə bil ki, tali, həyat, bu talihdən danışmıram, həyat elə bil ki, sizlə hər zaman imtihan etdi. Hər zaman sizi sınadı. Burada, səhnədə uğur verdi, şəxsi həyatınızda yox. Bəs bir sual verim. Şəxsi həyatınızda hər zaman xoşbəxt olacaqdınız. Amma səhnədə bu qədər tanınmayacaqdınız, bu qədər sevilməyəcəkdiniz. Razıydınız bu varianta? Amma qadın kimi xoşbəxtlərin xoşbəxt olacaqdınız. Nə bilim... Ana olacaqdınız. Yalandan gülməyəcəkdiniz. Az tanınacaqdınız. Toylara az gedəcəkdiniz. Amma övladınız yanınızda olacaqdı. Həyat yoldaşınız yanınızda olacaqdınız. Nəvələriniz ola bilərdi. Bir uşaq oradan qaça-qaça Mənzurə xanıma ana deyəcəkdi. Kövrətmə. Sən yavaş-yavaş gəlirsən, kövrətmə məni, kövrətmə. Onları mən əlvida demişəm. Mən onların hamısına əlvida demişəm. Mən yalnız bugünkü gün, bugün üçün yaşayıram. Mən saxladığım qızım var, çox xoşbəxtəm. Nəvəm var, mən çox xoşbəxtəm. Bilmirəm dadı necədir. Mən hər dəfə deyirəm bunu belə bir az pis baxırlar. Bilmirəm balanın, nəvənin dadını bilmirəm. Amma mən onları çox istəyirəm. Hər şey gözəldir. Bugünkü gündə gözəlliyim yerində, bugünkü gündə canım sağdır, Miri yanımdadır. Mənzurə xanımın qızı da var, nəvəsi də var, nəvələri var daha doğrusu. Hamı onun ətrafındadır. Yəni, Mənzurə xanım Mirin balaları, qəlbində qəlbsiz çəkə bilər. Amma heç vaxt biz onu çalışırıq ətrafında olan bacısı, bacı uşaqları, qardaşı, qardaş uşaqları, nəvələri. Heç vaxt çalışır ki, o hissiyat keçirməsin. Zavad bəy, siz niyə ağladınız? Valla... Mən bildiyim qədər, bilməyəm nə qədər danışmaq olar olmaz, siz də uzun müddətdir ki, nəvənizi görmürdünüz. Görürəm, niyə görürəm? İndi görə bilirsiniz. Bəli. Birinci nəvəmi görə bilmirəm. Həm onu deyirəm. İkinci nəvəm yanımdadır, bəli. Bəs birinci nəvə? Birinci nəvə biraz... Neçə ildir görə bilmirsiniz? Yedi ildir görə bilmirəm. Yedi? Adı da Cəmatdır, Rəcəbov. Neyin yerdiniz indi bax bu studiyada, bu qapıdan içəri daxil olsa, neyin yerdiniz? Canımı verəm. Canınız verəm. Canım vermə, ən azından xoşbəxt olar sanki, yəni o içəri girsin. Bakıda mı yaşayır, Azərbaycanda yaşayır? Bir siz nədir? Valla sənə adamları başqadır. Onlar... Xoşbəxt görsənir, bacamat bəyərdim. Amma bir dənə gözlərin içinə baxın onu.
Her... Bu, mən valla tam səmimi söylüyorum. Mən Mənzurə xanımla əslində istirdim deyim ki, siz çok güclü qadınsınız, çok güclü xanımsınız. Bu kadar problem olarak şəxsi de problemin olmasına bakmayarak dik dayanırsınız. Demir kimi, bir güclü, xoşbəxt qadın kimi. Ama reallıqlar değişmir. Ne onda hamı bilir de, yani bir hayatımı beni tanıyan bilir ki benim hayatımda budur. Ama ben sənətimle, beni sevenlerle, ben xoşbəxtim. Bugünkü günde beni arayırlar, axtarırlar, tapırlar. Bizim işimiz nedir? Məclisə dəvət edirlər. Biz bununla xoşbəxt oluruq. Biz, ne bileyim, ben mən özümle götürürüm. Çok anam yanımdadır xoşbəxtim. Bəli. Gəlmirsən bizə görmüşsən. Bəli, bəli. Mamam yanımda, kardeşlerim, bacılam. İndi sadece o hiç kim öz dərdini gəlib sənə demir axı. Mən, bu da xoşbəxt öz ailəsində. Məsələn, bu xoşbəxt ailəsində. Ama o ki, sən deyirsən, bir tənhalıq yaşayanda, bir tənha qalanda, baxırsan ki, tərəflərin boşdur da. Əslində qalsa, Cavad bəy çok güzel ailə başçısıdır. Çok güzel. Atadır, gözel çok atadır, güzel bəli, babadır. Ama ilk növbə çok önemlidir de. Bəli, ilk növbəm benim Zəhra xanımdır. Bəli. Lənkəranda 700 bal yığdı. Bəli. İdarəçiliyə daxil oldu, qırmızı diplomla qurtardı. Maşallah. Türkiyə onu dəvət elədi Qalatasaray Universitetinə. Bu illər yayda oranda bitirdi, indi Londonda təhsilini davam elədi. Davam elədi. Bu 7 ildir görmədiyiniz nəvənizin anası ilə sizin oğlunuz ayrılıblar, düzdür, boşanıblar. Ayrılıblar. 7 il bundan önce. İndi qismət belə oldu da. Normal bir şeydir valla. Biz bugün düzdür, boşanmağını, heç kimin boşanmasını istəmərik. Amma bu həyatdır, heç kimi qınamaq olmaz. Bəli. Qınayarıq başımıza gələr, qınayarıq balamızın başına gələr, bacımızın, qardaşımızın başına gələr, olmaz qınamaq. Həyatdır, çünki həyatdır. Bilmək olmaz nədəndir. Amma niyə bu dövlətin bir qanunu var? Babanın görmə saatları var, görmə günləri var. Bəli. Niyə bundan istə hüququ var da yəni? Cavid görür, Cavid gedir, görüşür, amma ki biz... Bəs sizin görməməyinizin səbəbi nədir? Bəlkə ayrılmaqlarında sizi və yaxud da xanımınızı günahkar bilirlər. İndi qismət belə oldu da mən indi burada... Bir siz nə görə deyirəm? Burası bundan öncə elə nəvənizdən danışdınız, o qədər gözünüz doldu. Mən Cavad bəyi elə görməmişdim. Adı da Cavaddır, Rəcəbovdur. Ayda. Amma... Bilən dəyişdirilər adını sənə görəm. Dəyişmiyiblər mi adını? Dəyişmiyiblər. Yox, dəyişmiyiblər. İndi bu illər 11-i qurtardı, institutda daxil olur. Cavad bəy, mən əminəm ki, bugün artıq bir 10 yaşı vardı onun, hə? Yox. 7 ildi görmürsünüz. Nə 10 yaşı? 11-i qurtardı, indi təhsilini davam etdirir. Görmədiyiniz nəvənizi? Bəli. Aa, onda böyükdür. Yaxşı, bab, onu da əminəm, bab, buna adım qədər əminəm. Yəni, tam səmi deyim, rəngarəng verilişi sosialda da gündəmdədir. Əminəm ki, bu dəqiqə ifra baxmasa belə, sosialda bu video çarx kimi onun qarşısına çıxacaq. Bax, burada hansı kameraya baxsın, bax, 3 nömrəli kameraya baxın. Nəvəniz sizə baxır, buna əmin olun. Bax, tam bütünlüklə istəm ona inanın. Nə deyərdiniz nəvənizə? Buyurun. Ay, Cavad Rəcəbov, hə? Cavad Rəcəbov, Allah səni xoşbəxt eləsən. Bütün arzularına çatasan. Bundan başqa nə deyə bilərim? Arada babanın da yanına gələsən. Baba darıxıbmı? Onu sözlərlə bəlkə ifadə eləyəsiniz.
Darıxmısınız onu? İnşallah, inşallah gelir. Eminim, gelecek. Cavad, baban çok darıxıb. Vallahi bilmem bu ekranda ne kadar hiss olunur. Biz bunu bütünlüğüyle hiss edirik, öyle değil mi? Ve hatta buradaki olan tamaşaçılar da, qonaqlarımız da, biz de bunu çok hiss edirik. Mən istəyərdim, səbəbini bilmirəm. Bəlkə də haqlısam, bəlkə də haqlı deyilsəm, bunlara yox. Amma bir baba üçün nəvə çox önəmlidir. İnşallah ki görüşərsiz, bu həyat fanidir. Bilmək olmaz bu dünyadan kim gedəcək, kim qalacaq. Onun görə gəlin qəlb qırmayaq, gəlin bizi sevənlərin qədrini bilək. Bayaq Mənzurə xanım gözəl bir söz deyirdi. Mən sevirəm, kaçır. Mən sevənisə, mən sevmirəm. Gəl görüş, valla. Görüşsün mü? Hətta bizlə bu dəqiqə əlaqə saxlasan. Valla, verilişdən sonra da görüşdürərik sizi. Mən tam səmimi deyirəm, buna cəhd eləyəcəm. Söz verirəm bunu efirdən. Nə qədər bunu bacara biləcəyik? Bu əsrətə nə vaxt son qoyacaq? Bunu zamanla siz də biləcəksiniz. Amma istəmirəm bu notlarla verilişimizi davam etdirək. Əslində qalsa, bəzən belə mövzuları daha çox uzadırlar. Amma mən istəmirəm davam etdirək. İstəyirəm ki, Mənzurə xanım və Miri, sizi dəvət edək mərkəzə. Bir ifa eşidək sizdən bu anda. Ondan sonra, ondan sonra yenə də mahnılarla, ifalarla, açıqmalarla verilişimiz davam edəcək.
Təşəkkürlər demək, mən burada nənələrlə danışdım. O mikrofonun birini, onu ver mənə Miri. Demək, bu nənəmizin də çox acı bir həyatı olub. Birazdan nənəmizlə də danışacağım. Amma istəmirəm, ha, gözyaşı olsun. Uşaqlar, anında burada fonu dəyişdirməyin. Niyə deyirəm? Çünki mən tam səmimi söyləyirəm. Biz səhər proqramıyıq. Rəngarəngdir verişimizin adı. Biz çalışdığımız qədər əyləncə edirik. Amma hər əyləncənin içində bir acı var. Burada nə qədər də deyib külsək, nə qədər də əylənsək, həyatın bir acı tərəfi var, bir real üzü var ki, ondan da danışmalıyıq. Valla, Əlikram bəy, reklam mahnı oxuduğun zaman mənə nə dediniz? Dediniz, mən heç ilk dəfədir. Sabadı mən 20 ildən çox da tanıyıram. Bəli. Mən indiyə kimi heç bilmirdim ki, Cavad nəvəsini görə bilir, özü də öz adım verdiyi nəvəsin. Bəli. Yəni, bilmirdim onu. Yəni, Cavad, bu bir reallıqdır. Cavad Rəcəbov çox ürəyi təmiz. Dünya boyda ürəyən olan insan da hər adama da ürəyən açan deyil. Yəni, deyirlər nəvə baladan da şirindir. Baba üçün özdə öz adımını verdiyi nəvə. O, indi onu görməmək görür, nə qədər insana acı verər? Çətindir, çox çətindir, vallaha. Çox çətindir. Yəni, bu ilk dəfə açıldı burada. Heç kim bilmirdi bu haqda. Mən vallaha bilmirdim. Mənə sağ olsun, redaktorumuz Ümit dedi bu məlumatı ilk olaraq və o bilirmiş. Allah biləndi, Allah düzdür, deyirlər, heç kimə çəkə bilməyəcəyi yükü vermir, amma valla hərdən çox olur. Bizim üçün çox olur, şikayət eləmirik, naşkürlük eləmirik, isyan etmirik, dözməyə çalışırıq, bu dərdə də dözək deyirik, amma hərdən dözə bilmirik. Hərdən o qədər acı olur ki... Elə şeylər var, dözmək olmurik, qardaş. Yəni, bir adam öz adın olan nəvəsin görə bilmir. Sözdə çox asandı bunu səsləndirmək. Sözdə asad deyə bilirsən, onu çəkən adam bilir nədir. Yəni, mən babayam bilirəm, sən baba deyirsən axı, sənin atan bilir onu. Yəni, ki, nəvəni görməmək, özdə Cavad müəllim çox əsr, gözəl də sənətkər bu Cavad. Bəli. Cavad bəy, Azərbaycanda hələm çoxu DJ nədir bilmədiyi vaxtlarda DJ-dir. Elə deyilmi Cavad bəy? Nə deyəcək? O, xaricdə işlədir ki, kimsə səsini götürür, gedir, başqa yerdə oxuyur. Bəli. Birdən bir Azərbaycan televiziyası Cavad Rəcəbovu çəkdi. 70-ci illərdə mən bunu eləmişəm. 70-ci illərdə. Allah! Bəli. Biz uşaq idik, onda baxdım, dedim, bu necə ola bilər ki, insan öz səsini yaza. Ərəblərlə, Hindistanlarla, Allahı deyirəm, ha. Orada ritim bloku dedilər gətirmiş. Nəyə bilər indi onunla? Hər şey. İndi qardaşlarım bir şıdırılı bir şey çalsınlar, bir tempo 70-80. Aha, canlı. Canlı nəsə edək də burada, Cavad bəy. Eləyək. Sizin də əhvalınız dəyiksin. O mahnını mütləq yerə mən ifa eləyəm. Sən get kəndi yoxdur. Oxuyarsan onu. Onu gərə oxuyam. Əlbəttə oxuyacaqsınız. İndi bir canlı edək. Canlı bu, bir dənə ritim bloku. Ha, ritim blokunu ilə. Cavad göstərsin onu. Ay, sağ olun, mütləq. Allahı deyirəm. Göstərsin bu. Yox, stop, gəl. Baxın, baxın, bir dəqiqə xaric eləm, bir dəqiqə, bir dəqiqə. Musiqiçilər, bir dəqiqə xaric eləyirəm. Bir dəqiqə. Bax, həyat budur. Nə qədər acı olsa da, nə qədər kədərli bir həyatımız olsa da, yenə də səhnədə fərqli. Baxın, görün necəyik. Baxın. Bəli. Setin söndürüblər, indi yandırıq, load olsun. Tamam. Ona qədər bir canlı ifa başlaya bilər. Neçə dəqiqə düzəlir? Bir dəqiqə. Tamam, başlayaq ona qədər. Deyin, deyin.
qovdun, cancan çəmən gecdun, qəlbinin evindən məni çölə qovdun, nə bada uçsun, eşqəbəsi başdan, nə bada olsun, yar ürəyi daşdan, deyir can, deyir pay düşür sənə, deyir pay deyir can, deyir pay düşür sənə, deyir Aycan. Çok sağ olun. Bu bada bada ne demektir? Yani olsun, mübarek olsun. Bada. Bəli. Bizim talış dilində bada bad olsun. Mübarek olmak olsun. Bada yani mübarek bəli, olsun. Bəli, bəli. Aa, mən bunu mübarek unutmadım. Olsun. Mübarek olsun. Bad. Bad. Bada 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 a. Bada. A a. Bab, ben elə biləm siz bıdı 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 bıdı. Yok bıdı yok. Bada bada. Ha yok düz elə. Bada bada. Bada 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 mübarek. Bada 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 bada. Ama bıdı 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 yok. O hadı bıdıdı. Bəli o hadı bıdı. Bu bada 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 bada. Bəli bəli. Bravo. Elə bilir ha? Bəli maşallah. Təşəkkürümüzü bildirik. Demək, ay Ekrem bəy, bu infadan sonra
Bəlkə mikrofonu verim sizə. Mən təzə mahnıyla gəlmişəm bana. Tahir Əkbərin mahnısını oxumağı. Kimdir ki oxumayasın? İstəyirəm onu oxuyam. Yox, bu dəqiqə. Bu dəqiqə bunu... Oxuyayım, yox, başqa şey deyirəm. Onu oxuyasınız. Kimdir ki oxumayasınız? Cavad Bey də oxuyacaq, siz də oxuyasınız, oğlunuz da oxuyacaq, biri də oxuyacaq, Mənzurə xanım da oxuyacaq. Bir soyuqlamışam. Canlı. Yerimdə deyil, ona görə istəmirəm də indi tamaşaçılar. Bəlkə onda biri oxusun, bəlkə qoşuldu. Dedim bəlkə, yox, soyuqlamışam bir an. Tamam, yaxşı, tamam. Allah şəfa versin. Axşam da tövdən gəlmişəm, pulu bölə bilməmişəm, ona görə biraz... Nə qədər pul qazanmışsan ki? Onu deyəməz. Bölənməm sən deyə keyfin yoxdur. Bölənməm ki, bölə bilməm. Xəqiqə bir də soyuqlamışam. Amma sənə bir dənə söz deyim. Soyuqdan. Amma sənə bir dənə söz deyim. Bir dəqiqə, bir söz deyim. Bir sən niyə pulu bölə bilmirsən? Niyə? Bir sən niyə pulu çoxunu evə aparır oğlun, xanımı aparır? Bax, o xanımı toyunu vaxtı ilə vurmuşsan. Oğluna bax, vurmuşam. Va, olmuyor. Bir dənə şifkası olubdur. Bəli, bir səhv olub. Əş, olur da, ləhindi, bax, elə. Hətta danışmamışsınız ona görə. Elə danışır, bir yartaq üstə qoyulmalı adamlar. Sonra oldu da, oldu. İndi səfir etiraf eləyir. Biri var, eləməsin. Amma etiraf eləyir. Amma gərək sevdiyi insana qarşı onu eləməzdir. Bir dənə sual, bir dəqiqə talib. Bax, ona görə sevgi yalandı. Bax, indi bir söz deyim. Bir dəqiqə, bir dəqiqə. Bax, bu zarafat deyirik hər dəfə. Bu neçənci dəfə daha deyilir. Ciddi sual verirəm. Mənzurə xanım, sözün əsr mənasında o vaxtlar sizi doğrudan, Əkram bəy, sözün əsr mənasında sevibmə? Valla, indi sevibmə. Subay vaxtı. Hayda, indi... Nə olar ki, mənə çox adam sevib. Durub indi buradan efirdən deyək ki, filan kəslər mənə sevib. Yox, bu söhbət Əkram bəydən gəlir. İndi sevib boynuna da alırdım. Alırsan mı boynunu? Sevmişəm, indi də sevirəm. A, indi sevirəm nə da kişi? A, nə olar ki? Bəs arvat, evdə xanım, uşaqlar... O mənada demirəm. O vaxtdan gedir, söhbət demirsən, subaq. Deyir, indi də sevmişə. İndi də sevir, nə olsun ki? Sevgi ölmür də, əsin sevgidir. Bir sən idin ömrüm bəzəyim Dərdimə dəvayanda çiçəyim Bir sən idin ömrüm bəzəyim Dərdimə dəvayanda çiçəyim
şu yaxşını yamandan seçmək üçündür. Yaxşını yamandan seçmək üçündür. Bu koca dünyanın iki dürüzü ağlı karalıdır gece gündüzü. O ezel değilen bir günde biz hayat lühesine silmeyi düşündük. Ahmet nesilidir nedir her yerde, bin kırgın silahı keşfolur günde. Mesullar bilmir ki vakti gelende yaran adamsız da ölmeyi düşen de sinine o kane saçları derin hayale dalır. Baktıkça doymuram, baktıkça doymuram o mert cemale akşamdan. Düşen evimde.
geç kendi yoluna, ben de evine. Vakit geç oldu artık merak ederler. Sen geç kendi yoluna, ben de evine. Aldatmak inan, ters düşer bana. Hürmetim sonsuz senin temiz aşkına. Bir gece bile olsa kalamam burada. Ne söylerim ben sonra çocuklarıma? Bir gece bile olsa kalamam burada. Ne söylerim ben sonra çocuklarıma? Şen bir mahnı. Zahur, bu klasik bir Türk mahnısıdır. Bunun ifaçı da Ümit Bəsən olub. Oo. Piyanist. Bəli. Onu bu yaxınlara götürdüm. Çox mən gözəl filmlər var. Mən də baxmışam bəli onun filmlərinə. Və onu söyleyeyim ki, bizim verilişimizin baş sponsoru Badam Klinikasıdır. Gözünüzü mütləq müayinə etdirin. Vaxtında, zamanında edilən müayinə, verilən qərar, həkim tərəfindən verilən qərar qarşıda olan, qarşıdan gələn fəsadların qarşısını tez alır. Oftalmoloq cərrah Gülşən Badam Klinikasının Nurgöz Mərkəzinin həkimidir ki, ay ana, gözünüzdə bir problem yoxdur. Gözündə bir problem yoxdur. Mikrofonu verin ona. İndi qocalmışsan da, indi nə problemi? Problem də olsa getmərəm. Yetmez, ben apararam sizi. Bir övlad kimi, bir nəvə kimi apararam, bir gözünüzü muayene elətdirərik. Mirvari suyu olan insanlar, icbari tibbi sığorta ilə tamamıyla ödənişsiz əməliyyat olunursunuz. Öz də yaxşı linza qoyulur ha. Çünki Gülşən Dikmən işinin peşəkarıdır və Səyyar Klinika hal-hazırda Ucar rayonundadır. Ucarda ödənişsiz şəkildə muayene olunursunuz və əməliyyata ehtiyac varsa Ucardan gətirirlər sizi Bakıya Badam Klinikasına, əməliyyat olunursunuz və yenə də aparırlar yaşadığınız ünvana. Təşəkkürümüzü bildiririk Badam Klinikasına, Nurgöz Mərkəzinə, oftalmoloq cərrah Gülşən Dikmənə və Mebel Nur Mobilya, Azərbaycan əvəzsiz mebellərindən, Azərbaycan istehsalı olan Nur Mobilyadır ki, rahat mebellərin tək ünvanıdır. O Neftçilərdə, Yasamalda və Babəkdə filialları var. Instagram səhifələri var ki, mən bildiyim qədər ekranda görürsünüz Instagramda adlarını. Instagramına girib, Nur Mobilyadakı olan mebellərə baxıb sifariş edə bilərsiniz. Endirim var, o endirimdən mütləq yararlanın. Əziz valideynlər, CEZ kampaniyası da
devam edir ve özel sifarişleri de Nurmobil artık kabul edir. Verilişimizin diğer sponsoru estetik həkim cerrah Vüsal Abdulladır ki estetik ve plastik cerrah üzere ixtisaslaşıb, Azerbaycan'da ve Türkiye'de təhsil alıb. Hazırda Badam Medical Center Centrin plastik cerrah şöbəsinin həkimi olan Vüsal Abdullah abdominoplastika, bədən şəkilləndirmə, bədənin müxtəlif nahiyələrinin liposaksiyası, həmçinin üz gərmə, qaş qaldırma, buxaq liposaksiyası, süd vəzinin kiçildilməsi və böyüdülməsi əməliyyatlarını icra edir. Və nəzərinizə çatdırım ki, Vüsal doktor Azərbaycanda sayılı həkimlərdəndir ki, bodylifting, yəni qarın gərmə əməliyyatının 360 dərəcə kəsimini də həyata keçirdir. Əziz xanımlar, müayinə tamamilə ödənişsizdir. Gedin Badam klinikasına 3-cü mərtəbə, 315-ci otaq. Vüsal doktora yaxınlaşın, anında köməkçisi sizi qarşılayacaq və ödənişsiz şəkildə müayinə olacaqsınız. Vüsal doktor tərəfindən nömrə 057-751-04-04-dür. Təşəkkürümüzü bildirir və alqışlar göndərək onlara. Və mən öz geyimimə görə, bugün hər kəs mənə deyib çox yaraşlı görsənirsən, çünki premium kişi kostyumlarının, mağazalarından geyinmişəm. Lotus Ticaret Mərkəzinin 5-ci mərtəbəsində yerləşir, Neftçilər metrosunun yanında. Əziz bəylər, siz də yaxınlaşın premium kişi mağazalarına və belə geyinin möhtəşəm görsənin. Çox yaraşlı geyimə doğrudan. Təşəkkürlər. Pro Musikada təşəkkürümüzü bildiririk. Musiqi alətləri. Şəxsən Akşin bəyə sizə təşəkkürümü bildirirəm və bu anda Əlikram bəy yox, onu hər zaman pis vəziyyətə qoyan oğlu nətər dedim. Mənim bir bəstəm var ki, bu ölümünə sevdim qız səni, istəyirəm qalibən oxusun da. Siz nə dediniz, odur. Çox sağ olun. Buyur qalib. Qalib gəl. Qalibi alqışlayaq, mansı səsləsin. Səni söylə nədən yalqız bıraxdın məni Mən sənə yazdığım bu son sözləri Nədən söylə, nədən unutdun məni Görür görməz işdə və sevdim yar səni Söylə nədən yalqız bıraxdın məni Mən sənə yazdığım bu son sözləri Nədən söylə, nədən unutdun məni Sevəcəkdin, sevməz oldun Gələcəkdin, gəlməz oldun Dönəcəkdin, dönməz oldun Nədən, nədən, nədən unutdun məni Ölümünə sevdim ya səni Böylə sevmədim kimsəni Ürəyimi yıxdım, könlümü yıxdım Gör kim sevdim, mən deyim Ölümünə sevdim ya səni Böylə sevmədim kimsəni Yüreğimi yıktım, könlümü yıktım Gör kimi sevdim Ben deli, ben deli Nədən söylə, nədən unutdun məni
sensiz tənha qaldım dertli gecəni Yuxuma gəl barı qoy görüm səni Mən sənə yazdığım bu son sözləri Nədən söylə, nədən unutdun məni Sevəcəkdin, sevməz oldun Gələcəkdin, gəlməz oldun Dönəcəkdin, dönməz oldun Nədən, nədən, nədən unutdun məni Ölümünə sevdim yar səni Öylə sevmədim kimsəni Ürəyimi yıxdım, könlümü yıxdım Gör kimi sevdim mən məni Ölümünə sevdim yar səni Öylə sevmədim kimsəni Ürəyimi yıxdım, könlümü yıxdım Gör kimi sevdim mən məni Ölümünə sevdim yar səni Öylə sevmədim kimsəni Ürəyimi yıxdım, könlümü yıxdım Gör kimi sevdim Ölümüne sevdim ya seni böyle sevmedim kim seni Yüreğimi yaktım kendimi yıktım gör kimi sevdim Ben deli, ben deli Bir daha da okuyorsan abi mahnını yoksa yok. Bu mahnı ekskluzivdir böyle. Ekskluziv. Böyle. Kulak as bana. Kaynağını ya ana deyirsen yoksa hanım deyirsen yoksa hala deyirsen bebi deyirsen. Sen subaysan. Mən yox, ailəliyəm. Nə sən necəsən? Xanım deyirəm. Mən də xanım deyirəm. Yo, yalan demə. Ana deyirəm. Sən Allah ana deyirsən. Ha, niyə demirəm ki? Ana deyir bu qaynanaya. Düzəlir. Düzəlir. Mən də qaynanam ana deyirəm. Düzəlir. Ana anadır. Əgər mənim ömürgün yoldaşım mənim anama ana deyirsə, ona hörmətlə yanaşırsa, o kişinin də borcunu xanımının yoldaşına ana deməlidir. Bəli. Qurban olalım olalım. Nə əla heç nə yoxdur. Gel. Xeyr. Ha. Qaynana ana deməli deyirlər. Aha. Mən bu sözə mən əks, yəni fikirlərimi bildirirəm. Çünki qaynananın qaynana yeri var. Qaynana heç vaxt gəlib sənə ana ola bilməz. Bugün boşa olacaq sənə düşman. Qaynanıya ana demək lazımdır yoxsa yox? Nənəmdən soruş. Nənəsinə. Qaynanıya ana demək olar olma. Bəli. Bəli, gördüm. Gəlin bura, aynı anda. Gəlin bura, aynı anda. Qaynana, qaynana. Siz yox, daha. Sizləri haradan tapırsan, Mənzurə? Necə mən həyatda gördüm. Bəli, gəlin, qaynanıya ana demək lazımdır. Bəli. Yoxsa elə qaynana kimi baxmaq lazımdır. Bəli, görsən necə üzgün. Ayrı seçkiri gelirsiniz. Qaynana, qaynana. Ha, biz eləm, ayrı necə demək lazımdır? Ayrı seçkiri gelirsiniz. Düzdür, indi bilmirəm, Mənzurə xanım məndən böyükdür, balacadır, üzr istəyirəm, xaladan da üzr istəyirəm. Yox, bu sizin fikrinizdir. Yəni, mənim öz fikrimdir. Mən yenə də deyirəm. Qızıl dişlərinə qurban olum sən. Qoy hamı bilsin, hamı eşitsin. Mən öz gəlinimi, mən o qədər mənim oğlum nə qədər mənim üçün əzizdirsə, o da mənim üçün o qədər əzizdir. O da, əziz o da, başqa şeydir. Yəni, o da mənim ana dilini çağırır. Mənzurə xanım, o da məni ana deyib çağırır. Yo, yo, çünki elə belə ana deyir, elə belə deyir ana sənə, el üzünə. Gəlin bura, ay Mənzurə xanım, gəlin bura, deyəcəm mi ya? Yox, mən bilsəm bir şeyi başa düşmədim ki, o sənə el üzünə ana deyə bilər, mama deyə bilər, nə olur, mən bugün nə olur burada, toyumdur. Gəlin bura. Gəl sən, gəl burada otur. Həqiqəti deyinə, qoy bir dənə bu həqiqəti desin ki, ahlamıza an. Burada niyə oturum, deyəcəm də deyəcəm. Gəlin həqiqətən danışaq. Mənə. Ana deyirsiniz, nənə deyirsiniz, bibi deyirsiniz, nə deyirsiniz deyin. Əsas odur xoşbəxt olun. Demək, bəli, mən bildiyim qədər Mənzurə xanım xına görməyib. Bəli, indi o vaxt xına. Xına yoxdur. Bir dənə burada haqqışda deyək. İndi burada niyə oturum ki mən? Hə? Demək, o mikrofonu verin mənə. Aha. Bir dənə haqqışda, burada içinizə bu mikrofon, musiqisiz. Ha, musiqisiz haqqışda deyək. Başlayaq, necə deyirik? Al almağa gəlmişik. Haqqışda. Şal almağa gəlmişik. Haqqışda. Biz oğlan adamıyıq. Haqqışda. Aparmağa gəlmişik. Haqqışda. Al almaq belə olmur. Haqqışda. Şal almaq belə olmur. Haqqışda. Bir qızın adamıyıq. Haqqışda. Aparmaq belə olmur. Haqqışda. Ağdara düzdə qaldım. Haqqışda. Yükü Təbrizdə qaldım. Haqqışda.
Oğlanı dert apardı. Dermanı kızda kaldı. Akışta. Almanı alma gelin. Akışta. Al yere salma gelin. Akışta. Evlerde çok söz olar. Akışta. Üreğine salma gelin. Akışta. Çaxmaq çaxmağa gəldik. Haqışda. Xına yaxmağa gəldik. Haqışda. Qız anası sevin gül. Haqışda. Qızın almağa gəldik. Haqışda. Alqışlayaq, alqışlayaq. Var ola, bu Haqışdanı da gördük bu efirde. Təşəkkürümüzü bildiririk. Sizi dəvət edək yenə də bura. Dəvət edək bura. Əlikran bəyin mahnısını verəcəyik bu anda. Sonra da Mənzurə xanımla, Mirinin mahnısı ilə də verilişi bitirəcəyik bu gün. Ha. Qalibə deyirəm sən qaynan və ana demirsən axı, niyə elə deyirsən? Ha, demir. Samirə xanımdır, o müəllimədir. Bunun qaynanası. Çox dəyərli müəllimədir bizim Naftalanda. Çox dəyərli müəllimədir. Deyirəm sən ona müəllimə deyirsən. Deyir ki, qorxuram. Deyirəm nədən? Deyir ki, ya mən elə desəm o şey o Instagram'ın altına rəylər yazırlar. Rəyə görə güya elə deyirəm. Deyirəm mən rəyə görə. Ay Cavad müəllim, hər şey yaxşıdır. Cavad müəllim. Aa. Cavad nə oldu? Dəhşət sandı. Cavad müəllim, yaxşı. Mahnı qurtardım, mahnımı oxumağa gəlmişəm. Cavad nə oldu? Bəli, yaxşıdır Cavad müəllim. Hər halda yaxşıdır. Prost nəsə əsəbləşib, ha? Ya. Mahnı yo yo, yaxşıdır Cavad bəy. Ha yaxşısınız da indi. Yaxşısınız. Necə? Belə də. Başa düşmədim. Bir də yaxşı deyirəm. Niyə? Deyir ana məsələsidir. Yəni qaynana qaynanadır. Yo, dur Cavad bəy, rəngi belə dəyişdi.